Salam mənim balaca dostlarım. Bugün sizinlə G hərfini öyrənəcəyik. Böyük G, kiçik G. Gəmi, gəmi sözü G hərfi ilə başlayan sözlərdəndir. Gül, gül sözü də G ilə başlayan sözlərdəndir. Göyəm, göyəm sözünün ilk hərfi G ilə başlayır. Göyərçin, göyərçin sözü də G ilə başlayan sözlərdəndir. Gəlinlik, gəlinlik sözü də G ilə başlayan sözlərdəndir. Gerb, gerb sözünün ilk hərfi G-dir. Güldan, güldan sözü də G ilə başlayan sözlərdəndir. Günəş, günəş sözünün ilk hərfi G-dir. Göz, göz sözünün də birinci hərfi G-dir. Güzgü, güzgü sözünün də ilk hərfi G-dir. Gavalı, gavalı sözünün də ilk hərfi G ilə başlayır. Göyərti, göyərti sözünün də ilk hərfi G-dir. Göbələk, göbələk sözünün də ilk hərfi G-dir dostlar. Gülər, günəş, onların da adlarının ilk hərfi G ilə başlayır. G, böyük G, kiçik G. Kanalımızı izləməyi, bəyənməyi unutmayın. Unutmayın ki, yeniliklərdən xəbərdar olasınız. Hələlik.